Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselam ala eşrefil enbiya'i vel mursalin. Habibi ilahil alamin, tabibi kulubina ve şefi'i zunubina Ebul Kasım Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin ve lanetullahi ala a'daihim ecma'in. Allah tebarek ve teala Kur'an-ı Kerim'de buyurur: Euzu billahi mineşşeytanirracim. İnna enzelnahu fi leyletil kadr. وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَادِرِ. Hakikaten biz Kur'an-ı Kerim'i beşeriyetin hidayetinden ötürü ve onların geçmişin, bugünün ve geleceğin onlara hatırlatmaktan ötürü ve onların gideceği hayat yollarının devamında onları hatadan, beladan, korkudan, hürküden, vahşetten, dehşetten, ateşten ve şeytanın programlarından, iblisin, beşeriyetin insanın başına açabilecek düşmancılık ve musibetlerden korumaktan ötürü ve nihayette insanın ebedi hayata üzügara ateşle ve günahkar halında gelmemesinden ötürü Allah'ın razılığıyla, Allah tebarek ve teala'nın rızayetiyle, onun buyurduklarına emel eden halda kamil bende kimi gelmesinden ötürü Allah tebarek ve teala Kur'an-ı Kerim'i mehz Kadir gecesinde ki bu gece o gecelerden ihtimal olunan gecelerden biridir nazil edir. Mübarek Ramazan ayının artık 18. günü daxil oldu ve bugün elimizden çıkmak üzere ve 19. gece mübarek Kadir gecesi ki 1000 aydan Allah dərgahında 1000 aydan üstündür. Ben bu ayların, bu ayın neye göre, hansı hikmet ve felsefeye göre 1000 ay gelir bir geceden üstün karar tutur, bəhsimizin devamında hem buna işare edeceğiz ve hem de Allah tebarek ve teala'nın lütfü merhametinden isteyeceğiz ki inşallah bu gecenin fazilet, keramet ve o minaylık megam ki insanın hidayet yolunda ondan ötürü çok mühimdir ve zaruridir ki belə ayın fəzilətin ələ gətirsin, onların fəzilət yollarına da işarə edəcəyik. Və bu fəzilət yolları ki, biz eləyə bilərik, Allah təbarək və Teala'nın bizə verdiyi ağıl nimətindən, iman nimətindən və o mənəvi ilahi qüdrətdən istifadə edib bu fəziləti ələ gətirək, bu gecə təzədən Allah təbarik və talə ilə öz aramızda əqidəmizi, imanımızı və həyat yolumuzu gərək özümüz təyin eləyək. Yəni, bu mənada ki, Allah təbarik və talə artıq 1450 ildən çoxdur ki, belə bir müqəddəs kitabı nazil edib və bəşəriyyətə bütün saadet ve hoşbəxtlik yolun hem dünyada hem de ebedi hayatta hansı emellerle insan
xoşbəxt ola bilər, hansı əməllərlə qorxusuz, hürküsüz kiçik qiyamətə, bərzəx aləminə, oradan da böyük qiyamətə, hesab-kitab gününə daxil ola bilər. Və bu əməllər ki, insanı nicat verəcək, insana nicat verəcək və insanı hər iki dünyada qorxusuz və Allahın kamil və sevdiyi bəndələrindən qərar verəcək, bu Qur'an-ı Kerimdə bəyan olunur. Ona görə də Allah Təbarik və Teala, əgər Qur'ana, bu Qur'anın nazil olma gecəsinə 1000 ildən çox səvab verirsə, 1000 aydan çox, özür istəyirəm, bir gecəyə səvab verirsə, görün insan bu Qur'anı açıb, bu Qur'anın hədəflərinə, bu Qur'anın insana verdiyi vəzifə və təkliflərə və onların əməl olunmasına əgər insan çalışsa, görün insan hansı məqamlara çatır. Bir gecə 1000 ay 83 ildən çox. Amma insan bir gecə mi yaşayır? İnsan bir ömür bu günlərdən keçirir. Əgər ən azı biz bir gecəni 1000 ildən hesab eləsək, 1000 aydan çox hesab eləsək, yəni 83 il, təsəvvür elə insan 50 il, 100 il yaşaya, bu müvəqqəti aləmdə Qur'anla yaşaya. Allah təbarik və təalanın eşq məhəbbəti ilə yaşaya və bütün həyatı, bütün günləri ondan ötürü artıq Qədir gecəsi hesab oluna və o zamandır ki, insan öz məqamın Allah təbarik və təala dərgahında nisbətən hesablaya bilər. Təxminən, əgər 364 günü insan bir ildə Allah buyuran yolda, Allah göstərdiyi hidayət yolunda Məktəb-i Quran, Peyğəmbər Əzəm, sallallahu aleyhi və aleyhi və səlləm və Əhl-i Beyt aleyhissalamın getdiyi karvanın yolunda qərar tuta və onların əməllərin özünə sərməş qərar verə ki, Allahın kamil bəndələridir, bəs bir ilin 364 günün vırırsan 83 ilə insanın bir illik Qədir gecələrinə əməl eləmələri və 83 ili ki vırırsan, sonra 50 ili, sonra 100 ili ki nə qədər ki yaşayarsan, onları vırırsan həmin illərə. Və riyazi nöqtəyi nəzərdən düzdür, rəqəm müşəxxəs olunur, hardasa dəqiq rəqəm ələ gətirilə bilər, amma Allah təbarik və təalanın nəzərində olan o 1000 ay ki, Bu gecənin Qədir gecəsinin savabından işarədi bilinmir hansı 1000 aylardandır. O 1000 ayları ki, insanın nəzərindədir, ya o 1000 aylardan ki, Allah təbarik və təalanın nəzərindədir. Əgər insanın nəzərində olsa, fəbiha məlumdur. Amma çox ehtimal var ki, Allah təbarik və təala bu 1000 ayı öz nəzərində olan bir 1000 aydan hesab eləsə, o 1000 ayın bir günün Allah təbarik və təala bəşər günü ilə, ayı ilə Qur'an-ı Kerimdə işarə edib, buyurur, sizin 50 min ili yüz Allah yanında bir gündür. İndi Allahın yanında 1000 ay bir gün içi, onun bir günü 50 min ildi, gör insan hansı zaman və məkan nöqtəyi nəzərindən Allah təbarik və təaliyyə yaxınlaşır və onun aqibəti ki, ahirətlə, qiyamətlə, bərzəx aləmi ilə kiçik qiyamət, sonra böyük qiyamət və əbədi həyat bunlar insanın gələcəkdir, nə dərəcədə insanın bunlara ehtiyacı var. Bu əməllərə ehtiyacı var, bu savablar, bu
feyzi ilahi ki insana verilir Allah tebareke ve teala tarafından, bu feyz, bu megam insan için bir günlük değil, bir ömür, ebedi bir ömür için yığılan azugadır. Ve ne kadar insan bu azugani ona elə gəlsə ki, bəli, bu çox yığıb, amma yenə də azdır. Çünki ömür əbədi veriləcək insana. İnsan öz bədəni ki, Allah təbarik və teala ona dünyada vermişdi, cavan, güclü və qocalmaz bir şəkildə dünyada qiyamət aləmində təzədən torpaqdan diriləcək. Və bu dirilməyə gərək insanın etiqadı, əqidəsi o qədər möhkəm ola ki, bu əlində apardıqları azuqəni, savabı, bu məqamları ora çatıncan itirməsin. Əgər insan qiyamətə, qaydışa, təzədən yaranışa, təzədən torpaqdan, ruhla bədənin təzədən birləşməsinə, özdə torpaqdan insanın xəlq olunmasına etiqadı və yəqinliyi olmasa, bu əlində qazandıqları bu qədər savablar ora çatıncan əlindən havaya uça bilər, batil ola bilər. Bu əməllərin hər birisinin, hər bir kəlmənin, hər bir rəftarın, hər bir addımın, hər bir sözün, hər bir baxışın, hər bir əməlin həmin anda axirət aləmində azuqəsi və onun ambarı və onun toplumu var, mücəssəməsi yaranır. Bir gözəl əməl orada bir şey yaranır, orada bir qəsr yaranır, orada bir bağ yaranır, orada bir gülçiçək yaranır, orada bir nemət yaranır. Sonsuz ilahi nemətlər insanın gözəl əməlləri ilə həmin anda bərzəx və qiyamət ahirət aləmində mücəssəmə olur. Yəni, artıq şəklə düşür. İnsanın özünün də hər gün nə qədər yaxşı əməl eləsə, nə qədər gözəl əməl eləsə, ahirət aləminə gələn surətinin də gözəlliyi, nuraniyyəti, cavanlığı və o cavanlığın bütün oradakı ətrafa nur saçmasın daha da genişlənir. Yəni, nə qədər insan ibadət, səcdə, itaət, Allah yolunda fədakarlıq, əməli salih, mübarizə, müqavimət və son nəticədə ki, bu mübarizə və müqavimət yolunda insan gəlsin, həm nəfsi mübarizədə, həm zülmə qarşı, zalimlara qarşı mübarizədə elə bir məqama çatsın ki, artıq bu insan feyz tapsın və şəhidlərin məqamına çatsın, insan artıq orada bir nur olur ki, onun nuru bütün aləmi, axirəti özünə cəzb edir. Gücü çatan qədər, nuruhum yəsa bəynə əydiyim. Allah təbarikə və təala buyur ki, orada günəş olmayacaq. İnsana elə bir nuraniyyət veriləcək, salih bəndiyə, mübariz bəndiyə, müqavimətçi bəndiyə, həm nəfsi ilə mübarizə aparan, həm eyni halda zülümlə, zülümkarlıqla, zalimlarla, ədalətsizlərlə bəşəriyyəti zülmə sürükləyib, onların həqqin, hüququn tapdalayanlarla mübarizə aparanlar, bunlar öz məqamına çatırlar. Bunların nuru bir günəşin nurun əvəz eləyir Quran-ı Kərimdə. Bəyan olunur bunlar, ahirət aləmində. O qədər insanlar fəryad edəcəklər. Ey, onlar ki, nurları var. Ey, onlar ki, işıqları var. Ey, onlar ki, onların nurundan bütün o ətrafdakılar ona nisbətdə, onun yolun gedənlərindən bir yerdə bir nurani aləmdədirlər. O nuruzdan bir miqdar bizə verə bilərsinizmi? Quran-ı Kərimin ayəsindədir. Bir miqdar, bir zərrə biz bu illərləndir,
bu zulmette, ateşin içinde nursuz ve nimetsiz kalmışuq. Ne öle billüc, la yemutu fiha ve la yehya. Ölmeyi de isteseler öle bilmirler. Çünkü bu dünyada öle bilerdiler hardasa. Özlerine bir kest eliyerdiler. Albatta o da özü bir cehenneme gitmeliydi. Dünyada bazen insan görürsen bir halete gelir ki, şeytan ona emrilir ki git özüyle kurtar. Yani ateşe at özü. Elə bilir ki bu özüyle kurtarmaqlıqla artık mın hayatı kurtardı. Bu heç oldu, bu rahatlaşdı. Xeyr. Taze eğer o cür insan özüne qəst eləsə, o insan evvel ateşi cehenneme varid olur. Gözün yuman kimi. Ve kıyamette duran kimi ateşi cehenneme varid olur. Bu insanın kıyamet ve ahiret ve ebedi hayattan habersizliğidir. Gafletidir ki elə bilir ki, bu o onsuz da bedeninden ayrılan o ruhu bir balaca vasitə ilə qəssən özü orada qəst eləsə, bu nəsə nicat tapır. Nicat o ruhu bədəndə saxlayıb, o ruhu bədəndə saxlayıb, o ruhla bədəndən bir yerdə Allaha ibadət, itaət, Allah təbarik və təalanın razılığın ələ gətirməkdən ötürü həyatın elə qurmaqlıq ki, o həyat başdan başa Allahın əmirlərinin, itaətlərinin icra olunması, onun ədalətinin, onun hüquq və qanunlarının yer üzündə tətbiq olunmasına, cəmiyyətdə tətbiq olunmasına sərf olunsun. Eyni halda ki, ruzusun qazansın, çörəyin qazansın, həyatın, ailəsin, uşağın saxlasın. Bəs nur gəzəcəklər insanlar. Allah buyurur, nur Qur'andadır, Qur'an bir nurdur, Peyğəmbərimiz bir nurdur, Əhl-i Beyt əleyhissalam bir nurdur, İmam-ı Zaman bir nurdur və bu gözəl həyatı, bu nurani, paç, təmiz, təyyib bir həyatı gərək paç, gözəl sözlərlə, gözəl rəftarlarla, gözəl əməllərlə, ən nəhayətdə bu can iki bədəndən çıxacaq. Bu canı bədəndən hətta təhvil vermək halətində insan fikirləşməlidir. Əmir Əl-Müminin əleyhissalam nə buyurur? Buyurur, yataqda can vermək nə asandır? Yəni, o yataqda canı asanlıqla vermək bu hamı üçün var. Amma zülmün müqabilində, zalimların müqabilində, haqsızlığın müqabilində və İnsanlara olunan zülmün müqabilində müqavimət göstərmək, ilahi ədalətin tətbiqi uğrunda müqavimətdə, mübarizədə qılınc başa dəyməklik və bu yolda feyzə yetib şəhadətə yetməklik böyük bir qəhrəmanlıqdır və nicatdır və insanın o son anının aqibətinin ən gözəl formasıdır. Biz şəhidlərimizə diqqət eləyək. Yəni, bütün şəhidlərin əgər həmin halətdə ki, canların verirlər, ruhlar bədəndən çıxır, amma güllə dəyir, bunlara şəmşir dəyir, əgər pərdə açılsa, onların hamısı gülə-gülə, onların hamısı şad-ı xürrəm, böyük bir şadlıqla, böyük bir sevinclə bu nurun, bu ruhun bədəndən çıxması və nurani bir aləmə varid olmalarına görə bilərik, müşahidə eləyə bilərik. Onların təbəssümləri onların üzündə görünür. Son anda görürlər, bilirlər. Amma qırağdan baxana deyir ki, bəli, bunun bədəni yaralandı, bunun bədəni belə oldu, bunun qolu düşdü, qıçı düşdü. Bu təbiidir. Qol, qıç, bədən, baş, bir var elə sağlam şəkildə təhvil verəm, onsuz da ruh bundan ayrılacaq. Bir də ali məqamda ki, o məqam insanı nicat verir. Fustu bir Rəbbil Kəbə bu gecənin o yaralanan şəhadətə tərəf gedən Əmir Əl-Müminin əleyhissalam
Elə ki şəmşir başına dəydi, mübarək başına dəydi, Allaha şükür elədi. İlahi, mən arzuma çatdım, mən nicat tapdım, mən feyiz tapdım ki, sənin yolunda ruhum bədənimdən bu yoldan çıxdı. Ki, mən sənin yolunda şəhid oldum. Budur aləm, budur o məqami ki, Allah təbarək və təala insandan razı olur. Yəni, hər halda insan hansı halətdə həyatında hər nə qabağa gəlirsə, gərək Allahın əmrləri ilə tənzimliyə, Allahın o qəza qədərinə, o çətin imtihanlara dözə və Allahdan razı olan halda hərəkət eləyə, ömrün sürə və çalışa ki, inşallah bütün əməlləri, bütün ibadət və itaatləri Allaha xatir ola, Allahla münacat eləyə, Allahla əhd peyman bağlaya, bütün işlərin Allahın razılığına bağlaya, daimən ondan razı ola, bütün çətinliklərdə, müsibətlərdə ki, ola bilər insanın ruhuna təsir eləsin, imkan verməsin ki, qəlbində Allaha qarşı nəsə bir sui niyyət ola, narazçılıq ola və bu minvalla ömrün başa vura. Həyat və yaradıcılığın özünə nisbətdə istedadı ki, Allah təbarək və təala ona verib, biri ticarət eləyə bilir, biri elm oxuya bilir, biri iş görə bilir, biri bənnadır, biri dülgərdir, biri nə bilim, hərə bir yolla, hərə bir sənətlə, biri vəzifədə oturub, biri ticarət eləyir. Hər bir sənət sahibi, elm sahibi ki, insan bu dünyada Allah təbarək və təalanın ona verdiyi istedad, ağıl və şuurdan ələ gətirib, hamısını Allahın buyurduğu yolda Qur'anın, Peyğəmbərin sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhissalamın getdiyi yol kimi o cür yaşasın. Hədəf əbədiyyətdir, hədəf ahirətdir. Biz keçən bəhslərimizdə qeyd etdik ki, bəhsimizin hələ girişidir, hələ istəyirik ki, qiyamətdən bir şey danışa bilək, qiyamət kəlməsin haqqında istəyirik, manevr eləyək bir qiyamətin halətlərindən gəldik, çıxdıq bura ki, insan hansı səbəblərə görə, hansı təfəkkürə görə qiyaməti çox da ciddi qəbul eləmir. Bəzilər ki, əksəriyyət ki, qəbul eləmir, o qəbul eləyənlər də şəklə, bəzən şübhə ilə və əhəmiyyəti özündə az cilvələndirir. Onlardan biri bu idi ki, o amillərdən biri bu idi ki, qeyd olundu, insan öz naqis ağıl içi onun məhdudiyyəti var, bu naqis əqil, naqis təfəkkür, Allahın dərgahında olan naqis təfəkkür ki, Allah məhdudiyyət verib əqilə, əqildən yuxarıda vəhy idi. Əgər vəhy olmasa, əgər Allahdan, ağıldan fövqüdə Allahın sözü, Allahın vücudu, Allahın elmindən, Allahın bərəkətindən, Allahın insana olan o qeyb aləminin sirlərindən, gələcəkdən xəbər dəqiqliyi ilə insana xəbərlər verilməsə, insan bu ağlı ilə tam şəkildə nicat tapa bilmir. Özün idarə eləyə bilir, gəlir bir halətə çıxır, amma ağıl tək kifayət eləmir. Ona görə də Allah təbarək və təala batindən, ağıl neymətindən verəndən sonra həmin insanın birinci insandan tutmuş ta sonuncu peyğəmbərə qədər xaricdən də həm kitab göndərir, yazılar xəlq eləyir, yollar göstərir, bəşəriyyətin müxtəlif zamanlarında ənbiya, ovliya, bunlar da Allahın vəhyin gətirib sözün ki, o ağıldan yuxardadır, ağla kömək eləyir, insanın ağlını kamilləşdirir, insana yol göstərir, insanı azğınlığından, insanı bu ağlın şeytanın ixtiyarında olub, insanın özünə və gələcəyinə və axirətinə
zərbə vurmasından və onu bədbəxt eləməsindən, onu cəhənnəm ateşinin odun ocağına çevirməsindən saxlamaqdan ötürüdür. Bəs insan bu naqis ağlı ilə çox gec dərk eləyə bilir ki, çox gec və ağır qəbul eləyə bilir ki, torpaqdan insan yaransın. Torpaqdan çıxsın, cavan, nurani və qüdrətli və əbədi bir bədənlə. Niyə görə? Çünki görməyib. Qeybə inanmalıdır. Bax, bu görməyə, bu ağlın hələ onu elmi nöqtəyi nəzərdən dərk eləyə bilməyə, bunu qəbul eləməklik, buna iqrar eləyib, bunda möhkəm bir mərifət, möhkəm bir bəsirətlə, oyaqlıqla bu həyata tərəf getməklik özü bir şərəfdir. Min gecəni də dərk eləməklik ilə min ayda savabın ələ gətirməliyin ən mühüm amillərindən biri ilə budur. Qiyaməti qəbul elə. Bütün Qur'an başdan başa qiyamətdən danışır. Bütün Qur'an başdan başa insanın əməl salih eləyə-eləyə, yaşaya-yaşaya ona tərəf onun verdiyi ruzudan istifadə eləyə-eləyə, agah şəkildə onun ömrünün davam eləməsi və bu ömürdən səmərəli istifadə və nəhayətdə əbədi bir ömrün birinci sahəsinə, bərzəx aləminə, kiçik qiyamətə, oradan da böyük qiyamətə varid olmasına gərək tərəf hərəkət eləyə insan. Ayıq şəkildə məqsəd yönlü, dəqiq imanı olan halətdəki ilahi, mən biləm ki, istənilən an məni bu dünyadan apara bilərsən, amma məni imansız qoyma gedəm. Məni mübarizəsiz, müqavimətsiz qoyma gedəm. Allah məni oyaq şəkilində apar. Sənin buyurduqların, sənin verdiyin xəbərlərin hamısından mən dəqiqliklə özümə nur götürəm, özümə ibrət götürəm və əməllərimi o əsasda quram. Ailəmin, uşağımın və həyatımın və ictimaiyyətdə, cəmiyyətdə, məmləkətimdə o istiqamətdə hərəkətə gedəm və cəmiyyəti də o istiqamətdə hərəkətə dəvət eləyəm. Necə bugünkü 18-ci günün duasında buyurur ki, Allahumma nəbbihni fihi li bərəkati əshari. İlahi, bu günün, bu ayın səhərlərinin məxsus bərəkətləri var. Sübhün duasının məxsus bərəkətləri var, nuru var. İlahi, mən ola bilər gündüz başım qaçıq olsun, sənə tərəf gəlməklikdə dualarımla zəif olum, amma o sübh zamanı ki, sən o başlanlıq vaxtı sübh azanından ta günün açılmasına qədər o səhər vaxtları deyirlər, ona xüsusi bir nur verirsən, xüsusi bir bərəkət verirsən, Allah, məni bu bərəkətlərdən agah elə, məni bu bərəkətlərdən feyz elə, məni büç bu bərəkətlərə, büç bu ayıqlığa ki, ayılım özümü qəflətdə olanlar kimi rəftar eləməyim, əməllərimi və agahlıqla bilim ki, sənin əmrlərin var, sənin dediyin əmrlər var, sənin yolunda mübarizə var, müqavimət var. İlahi, bundan ötürü mənə sənin xüsusi rəhmət qapuğun aidi şamil olması lazımdır. Sonra buyurur ki, və nəvvir fihi qəlbi bizyai ənvarihi. İlahi, bundan ötürü ki, mən bu bərəkəti, bu mübarizəni, bu müqaviməti, bu yolu ki, sənin yolun başdan ayağa imtihandır, hər an məni şeytan yolumdan çıxara bilər, hər an məni zalimlər allada bilərlər və mənə nəsə başqa bir yola dəvət eləyər. Amma ilahi, mənim qəlbimə elə bir nur ver ki, bu ayın nuru ilə məni elə işıqlandır ki, mənim bütün bədən üzvlərim sənin əmrindən başqa heç nəyə tabi olmasın. İşdə, gücdə, evdə, işidə, mühacirətdə, çöldə, bayırda,
cəmiyyətin içində ancaq bədənim, bədən üzvlərim, əlim, gözüm, ayağım, ancaq sənin əmrlərin fərdi nöqtəyi nəzərdən özümdə tətbiq olunması və ictimaiyyətdə də sənin əmrlərin bərpa olunmasına məndə nur yaransın qəlbimdə. Zalimlər ki, sənin əmrüə qarşı çıxırlar, müsəlman cəmiyyətində müsəlmana zülm eləyirlər, onların zülmünün müqabilində son nəfəsə qədər dayanmaqlığı Allah mənə nəsib elə. O nurla məni qoru. Nəvvir qəlbi, sən bu ayın bu günlərindən, bu keçmişdən, bu gələcək günlərindən o qədər qəlbimə möhkəmlik, nuraniyyət ver ki, bu əzalarım, zalimlərin müqabilində zəifliyi göstərməsin, tabi olsun. Tabi olsun sənin mənə göstərdiyin, qəlbidə verdiyin o nurani bir hökmə, nurani eşqə, sənin eşqüə və mən də olum Kərbəla səhrasında Ağa İmam Hüseyn əleyhissalamın köməkçiləri kimi. Hamısı bizim kimi insan idi, müsəlman idi. Amma çün o nuraniyyətdən, o imamın, zamanəsinin imamından, zamanəsinin Qur'anından, ki həmin Qur'andır bizim əlimizdədir və bizim də zamanımızda imamı zamanımız var, görə bilmirik. Amma əgər o ilə əhd bağlaya bilsək, Qur'ana əməl eləyə bilsək, bu ayın bərəkətindən oyana bilsək, Allah təbarik və təalanın dərgahında həmin nur gələr ki, Kərbəla şəhidlərinin qəlbinə elə bir nur gəldi ki, 100 min, 25 min, 50 min, hər nə qədər deyirdilərsə, bunlardan 1000 dəfə çox idi. 72 nəfər 100 min, 25 min, 50 min qoşunun müqabilində elə dayandılar ki, elə bil bunlar onlara qalib gələcək bu anda. Və həqiqətən də qalib gəldilər. Öz vücudların nurani ilahi nurla, nuraniləşdirməliyi ilə və bütün əzalarının, əllərinin, ayaqlarının, başlarının, dillərinin, gözlərinin, qulaqlarının yalnız və yalnız Allahın əmrinə, onun imamının, onun onların arasında olan kamil bəndə, məsum rəhbər İmam Hüseyn əleyhissalamın kəlamına tam iman gətirməli ilə onlar öz qəlbləri nuranləşdirdi və həmin yerdə də bütün əzalarım Allah yolunda təqdim eləyə bildi. Gərək bu əzalar batindən nurala, qəlb gələk iman nuru ilə o qədər dola ki, o qədər bu axirət aləminə Allahın pərdənin o tərəfində bizdən bu anda bu zahiri gözümüzlə görə bilmədiyimiz o həyatı bizdən müvəqqəti gizləyir ki, iman gətir. İman gətirdi. Açıb göstərsəm ki, hamı iman gətirəcək. Ən mühüm budur ki, insan qəlbi qeybə iman gətirə. Əlləzinə yu'minuna bil qeyb və yuqimuna səlat. Onlar ki, qeybə iman gətiriblər, hələ görməyiblər, getməyiblər. Peyğəmbəri görməyiblər, iman gətiriblər, Quranı görməyiblər, bərzəx aləmin görməyiblər, əbədi həyata hələ daxil olmayıblar, qiyamət hələ görməyiblər. Amma iman gətirmək lazımdır. Yəni, bunlar la rəybə, heç bir şəksiz, şübhəsiz, o hala gəlib çıxır ki, Allah yüzlərlə dəfə and içir buna görə. Bütün qüdrətinə, bütün vücuduna, özünün canına and içir, qiyamət gününə and içir, insanın vicdanına and içir ki, sənin bu gözün qabağında bir həyat var, sən ora daxil olasan. Amma indi iman nurun qəlbində o qədər olsun ki, səni bu müvəqqəti həyat şeytanın yoluna tərəf aparmasın. Amma şeytan və şeytan sifətlərlə mübarizədə öndə gedənlərdən olasan. Və nəhayətdə buyurur ki, binurikə ya münəvvirə qlubil arifin. Sənə an verirəm öz nuruva ilahi. Allahın nuru səmavat vələrs. Sənə an verirəm o nur ki, onun mənası
Bütün alemi kainatı sen hidayet eləmsən. Bütün alemi kainat içi, biz o alemi kainatın içinde hatta nöqtə kimi de görüşə bilmirik. Ama bizi orada eşref-i məhlukat karar vermişsən. Öz hidayet nuruyla, öz hidayet çırağıyla, öz rəhmətiyle, öz bərəkətiyle, Qur'anıyla, Peyğəmbəriyle, onun əhl-i beytiyle. Bəs mənim qəlbimi o nuruna xatır ki, bütün aləm sənin nurundan, sənin hidayətindən bəhrələnir, o nuruna xatır mənim qəlbimi də nurani ilə. O qəlblər kimi ki, o ariflər kimi ki, sən o ariflərin qəlbin özün nurani eləmsən. O mərifət əhli ki, yetişiblər, amma biz elə yetişə bilməmişik. Bizi də onların qəlbin nuraniləşdirdiyin kimi, Kərbəla şəhidlərinin qəlbinə verdiyin nuru ki, zülmün müqabilində dayandılar, o nurdan bizim də qəlbimizə ver. O haldan bizim də halımıza ver. Ki, mən də bu cür imanla, əqidə ilə və möhkəmli ilə, səbirlə, sənə təvəkküllə, bütün çətinliklərdə, bütün mübarizələrdə şeytandan kənarda olum və sənə təvəkkül edim və sənin razılığı ələ gətirim. Bu, bugünkü duamızdır ki, hamısı demək olar ki, nöqtə bə nöqtə, zərrə bə zörrə gedir qiyamətə qutarır. Qiyamətə bağlı olur, ahirətə bağlı olur. Çün insan istər ibadətdə, istər mübarizədə, istər hər bir nemət ki ona Allah tərəfindən gəlir və ona qismət olur, həmin anda qeyd edir ki, qeyd olunduğu kimi, ahirət aləmində onun təcəssümünü tapır. Bəs bu alimlərdən biz bəhs eləyə-eləyə gedirdik, Allah təbarik və teala da həm insanın torpaqdan necə yaranmasına işarə edir, həm insanın ana bətinində necə yaranmasına işarə edir və həm də gəlir başqa məxluqatların, başqa varlıqların necə yaradılmasına işarə edir ki, mən qiyaməti inkar eləməyim. Qiyamətdə bədənimin təzədən torpaqdan xəlq olunub, təzədən bütün cismimin ruhla birləşməsi və əbədi bir həyatda qərar tutmağıma şək eləməyim. Bu barədə yenə də Allah təbarik və təala müxtəlif keçən bəhslərdə dəlillərə də işarə eləmirəm. Əkinçilik, bu əkinçilik, bu bitkilərin, bu istər insana lazım olan bitkilər, istər insanın təbiətdə istifadə elədiyi bitkilər, bunların hamısının Allah təbarik və təala bunlara ən çox işarə edir ki, insan oynan ünsiyyətdədir. Məsələn, insan tarlıya, ki, məzrə deyirlər ərəb dilində, bu tarlıya çox şeylər əkir, buğda əkir, arpa əkir, nə bilim, müxtəlif bitkilər əkir, qarpız əkir, yemiş əkir, pomidor əkir, xiyar əkir, toxumları atır yerə bu bitkilərin, müxtəlif gülün, çiçəyin, sonra gəlir bunu müşahidə eləyir ki, bu nə cür bitir? Allah təbarik və təala insanı qaydır, o qaytarır bir anlıq onun ağlın, insanın istifadə elədiyi o əkinçilik sahəsinə ki, bax, bir torpaqdır, bir boş sahədir, mənimdir. Sən torpaq yaratmamısan. O torpaqda əvvəla bitkiçiliyin, hər hansı bir gülün, bitkinin, onun toxumunun ora düşməsi, onun dənəsinin ora düşməsi, o dənə də mənimdir. O dənəni ki, qoyursan o torpağın üstünə, o da mənimdir. İndi gör orada nələr bitir. Gör sənin rolun nədirdi, mənim rolum nədirdi. Sənin rolun torpağı gəlib bir həmvar eləməli və o dənəni ora atıb mənim torpağım, mənim o dənim, bitkim, bitkimin toxumu və mənim suyumdan ona yetişdirməli idi, vasitəsən. Amma bitkini kim bitirir, taxılı kim vücuda gətirir, arpanı kim vücuda gətirir, gülü çiçəyi, o qarpızı, yemişi, meyvələri o yerdən kim çıxarır, ağacları kim çıxarır? Mən. Yəni Allah təbarik və təala. Buyurur, əfərəəytum ma təhrusun. Aya, heç diqqət eləyirsiniz o şey ki, gedib tarlada bir dənli bitkinin toxumun atırsınız o torpağın altına,
Uğursuz onun üstüne biraz su dökülsün, çıkıp gedirsin. Onu kim bitirir? Onu kim çıkarır yerden? Onu kim vücuda getirir torpağın altından? Ama sen de indi torpağın altına girersen, bedenin oldu torpağ, çürüdü sümüklerin, senle bu denli bitkinin arasında ne farkı var Allah dergahında? Niye göre sen denli bitkini ki ben senin gözünün kabağında vücuda getirirem, atırsan torpağın içinden o çıkır, onu ben çıkartabilirim. Ama şart gelirsen ki senin bedenin torpağa çevrilenden sonra ben onu sana tezeden beden çıkartabilmem oradan. Sen bunu hansı delillen deyirsen? Bəs ağlayı başlayıq. Ne zaman o denli bitkini entum tezra'unehu em nahnu zari'un aya ekinçi o ekini ki ekirsen öz tarluğa onu sen çıkardırsan yerden ya ben çıkardıram Allah çıkardır. Elbette Allah tabarik ve teala çıkardır. Yani ağıl bunu foren təsdiqləyir. Burada artık şək şübhə yoktur çünkü gözüyle görür. Allah tabarik ve teala bu ayıyla bildirmek istiyor ki senin bedenin torpağa kaçışından sonra kıyametin gününde harda olursan olsun, harda dünyadan gitmişsen olsun, sen bedenin olup tiket ki fark eləmir, suya düşüp havada pudur olup, havada toz olup, yanıp, küle dönüp, bilahara bu alemi kainatın içindedir. Ben tezeden onu torpağdan xelq eləyəcəm. Necə bu dənli bitkiləri gətirib əkirsən sənin gözün qabağında çıxartıram. İndi ha fakt sənin gördüyün budur. Amma sən ölməmsən ki, mən səni indi öldürüm, təzədən dirildim, çıxardım torpaqdan. Əlbəttə bu da baş verib. Biz o bəhslərə gəlib çata bilsük, qiyamət bəhsində Allah təbarik və teala min illərlə öncə ölmüş insanı Həzrəti İsa aleyhisselamın əliyle torpağdan təzədən qaldırıb, dirildib ve kəfənlə qaldırıb insanların içerisine qaytarıb. Min nəfər, 2000 nəfər. Hz. İsa aleyhisselam o kadar ölü diriltdi. Axırı, nəuzu billah dediler ki, bu Allah'ın oğludur. Ona göre de inhirafa düştüler. Allah tebaarak teala indi de istesa bu dəqiqə sümükləri çürümüş ve ondan heç bir əsər qalmayan insanı ki, qədimlərdə 1000 il bundan qabaq, 1000 il bundan qabaq dünyadan gidip bu saatte kaldıra bilər. Ama indi kıyamet değil ki. İndi torpağın içerisinde koyulmuş, tarlanın içerisinde koyulmuş əkinçiniyə, əkinçiləri göstərir ki, insan sən əkinçisən təsəvvür ilə, ora attığın o dənli bitkinin toxumun mən nə cür cücəldirəm, nə cür qaldırıram, insan da o cür təzədən diriləcək. Əntum təzra'unəhu, əm nəhnu zari'un. Ay onu biz qaldırırıq, o dənli bitkinin toxumun yerin altından ya sən bitirirsən. Ləv nəşa'u ləcəəlna xutamən. Əgər biz istəsək, o bitkinin ki ora, o dəni düşü, o bitki dənlərini atıp gedmişdün, istəsək ona sən heç qaldırmazdıq, yandırardıq, heç nə bitməzdi, sən də qalardın əli boş. Sən artıq adət eləmsən müf yeməyə, müftəxor yeməyə. O qədər adət eləmsən ki, qiyamətə də inanmırsan bəziləri. Ki, yəni bu elə çıxmalıdır da torpaqdan. Allah istəsəm çıxartmaram. Allah buyurur, istəsəm çıxartmaram. Ləvnəşa'u ləcəlnahu təmən. O qədər biyabanlıqda görürsən, bəzən də çıxartmır ha, məsləhətə görə. O qədər bitki əkirlər Allah elə bir şərait yaradır ki, aşağıdan şor vurur, şoran vurur və o bağdalar, o əkinlər bitmir. Hansısa səbəbə görə təbii vasitələrlə, amma o vasitələrin hamısının məxluqu, hamısının xaliqi Allah təbarikə və təaladır. Və bəhsimizin sonunda yəni bir əkinçilik tarlasına Allah təbarikə və təala aparır bizi. Yenə də Quran doludur başdan ayağa Quran-ı Kerim Allah təbarikə və təala bunları insana o qədər ayələrdə bəyan edib. Gülə bax, çiçəyə bax, ota bax, nə bilim,
Yağışa bax, oradan yağdırırıq, buradan bitiririk. Nəyə axırda gətirir? Niyə görə qiyamətdən qorxmursan? Niyə görə qiyaməti qəbul eləmirsən? Niyə görə qiyamətdə şəkkün var? Niyə görə qiyamət həyatına hazırlaşmırsan? Axı ömrün gedir, axı günün gedir, axı saatlar gedir. İşdə, oxu, çalış. Amma yadında qalsın daimən ki, bu həyat var və o həyatla mən aramda bircə nəfəs var. İki nəfəs aldın, verdin, nəfəs dayandı, varid oldum o həyatın ibtidasına ki, bərzax aləmi, sonra qiyamətin hüzuran özü. Ondan sonra artıq mənə imkan verilməyəcək. Min dəfə də desəm, Rəbbirci'uni, Quran buyurur, gözün elə ki, görür, yumur, ölmək istəyirdir, ilahi qaytar. Qaytar mən, əməllərim qaldı, namaz qaldı, oruc qaldı, ibadət qaldı, tövbə qaldı, günahlarım qaldı, aparıram özümdən, əməl doludur, tövbə eləyə bilmədim. Bax, Allah o son dəqiqiyə kimi ki, son anda insanın, bütün insanların arzusu da, müminlər arzu eləyirlər ki, qayıdaq bir çox əməl gətirək. Əməlləri var. O, imansızlar arzu eləyirlər ki, qayıdaq tövbə eləyək, yanacaq, giriyə ateşin içinə. Ateşi gözünün önündə görürlər. Möminlər də deyir ki, ey, kaş biraz çox əməl eləydim. Niyə görə az əməl elədim? Daha qəşək tövbə ilə, daha da yaxşı imanla gələydim. O qayıtmaqlıq hamının arzusunda var. Amma kimdə nə üçün? Yenə də başqa bir ayəni gətirir Allah təbarikə və təala. Göydən yağışın yağıb, ölü torpaqları və onun içərisində olan o bitkiləri diriltməliyə. Nə qədər Allah təbarikə və təala gərək dəlil gətirə, torpağın dirilməsi, bitkilərin əmələ gəlməsi, dənli bitkilərin bitməsi, ağacların, güllərin, çiçəklərin, dənizlərin, okyanların, günəşin, ayın, ulduzların, ta yerdə o dənli bitkidən tutmuş dəvənin, heyvanların, o qədər Allah təbarikə, yəni Quran-ı Kərimin 50% yarıdan yarısı qiyamətin bu cür qiyamətlə əlaqədar, əbədiyyətlə əlaqədar olan hadisələrə, dəlillərə və insanın ayılmasına səbəb olan ayələri, mövzuları açıqlamaqlıqdır. Nə qədər gətirəcək ki, insan ayılsın, insan ciddi olsun və ciddi olandan da sonra istər-istəməz ora hazırlıqlı gedəcək. Mən əgər biləm ki, sabah girəcəm bir yerə, mən aparacaqlar bir otağa, orada məni soruq-sual eləyəcəklər, orada mənim cəza verə bilərlər, orada mənə mükafat verə bilərlər, mən imtihana gedəcəm, mən elə başı boğulu, elə başdan soğudu gedə bilmərəm ki, ora. Mən ciddi ora hazırlaşmalıyam. Allah təbarikə və təala da bu qədər dəlili gətirir, bu qədər fakt gətirir, bu qədər möcüzə gətirir, bu qədər ayələr, nişanələr, qudrətlərin bəyan eləyir ki, mən də hazırlıqlı gəl. Mənim dərgahıma o 50 illik, 100 illik ömründə başın dünya həyatına qaçışıb qəflət halında gəlmə. Əhya gecəsi oyan. Heç olmasa qədir gecələrində özü bir bizə, iğnələ oyan, hazırlıqlı həyatı yaşa. Yaşa nə qədər yaşayırsan, nə qədər imkanın var, qur, qazan, ev qur, eşi qur, al, sat, halal, kulu, vəşrəbu, yiyin, üçün, gəzün, minə təyyibat, paçlardan, vəqtəsə bu, qazanın, amma halal yolundan. Mən demirəm ki, bu dəqiqə özü öldür. Qəst elə, xeyr, sənin əcəlin gələcək, nə vaxt gələcəksə əməlindən asılıdır. Yaxşı əməl sahibi olasan, biraz ömrün bərəkət olacaq. Hər halda hansı günü, hansı dəqiqəsi isə sən, mən bu dünyanı tərk eləyəcəm, onu unutma. Onu düşün. İşləyə işləyə, oxuya oxuya, qazana qazana və onda sən azmayasan, hidayət olasan. Buyurur ki, Əfərəəytumul ma əlləzi təşrəbun. Ay, o su ki içirsiz. Vaqiyə surəsi 70-ci ayədə. O su ki içirsiz, o su hardandır? Məsələn, bu sular ki biz yer üzündə var,
Bu sular hamısı yerdən buxarlanır, qalxır göyə, göydən Allah yağış şəklində gətirir, tökür yerə, yerdə süzülür, asimilasiya, disimilasiya bizim əlimizə içməli su gəlir. Ya çaydan götürürük, ya yerin dibindən çıxardırıq. Bunların da hamısı bir prosesi, elmi proseslə, faktla buxarlanıb hardasa çəkilir göyə və göydən yağışla düşür yerə. Bu proseslə, hala Allah təbarək və Allah indi göydən yağış yağdırmaqlıqla bizə su verməliyin, o içməli suyun dağdan, daşdan, yerin altından çıxarmağımıza işarə edir. Aya əəntum ənzəltumuhu minəl muz əm nəhnul munzilun. Aya siz o bulutların içərisindən o bulutları bir-birinə vurursunuz, küləyə gətirirsiniz, bir yağış əmələ gəlir, yerə yağış yağır, sonra yerdən su çıxır, bulaqlar, çaylar, siz ondan istifadə edirsiniz. Onu siz vücuda gətirirsiniz, ya biz vücuda gətiririk. وَلَوْ نَشَاءُ جَعَلْنَاهُ اُجَاجًا Əgər biz istəsəydik, o suları ki, siz onu içirsiniz, onu turş eləyərdik. Onu şirin eləməzdik, siz ondan içə bilməzdiniz. Bax, biz sizə görün, nə qədər yaranmış aləmində nümunələr göstəririk. Su yaradırıq, içməli su, şirin su, bəzi yerdə şor su. Əfəla təşkurun. Və niyə görə şükür eləmirsiniz? Bəs insan bütün varlıqların yaradılış sisteminə, yaradılış növünə baxanda əslində Allah təbarikə və təala qiyamətin bir cür insanın həyatındakı roluna da işarə edir. Və nəhayətdə bütün bunlar səbəb olmalıdır ki, insan Quranı açıb, Quranı mütaliə eləyəndə, Qurandan istifadə eləyəndə, Peyğəmbər və onun əhl-i beytinin yolunda hərəkət eləyəndə insan bunların hamısının Quran-ı Kərimdən qiyamətin dərkin gərək özünə örnək eləyə. Yəni, qiyamətin dərkindən əgər bir şey başa düşməsə, gəlsin Quranı açsın, Allahın digər məxluqatların bu dünyada necə xəlq olunması, necə Allahın qüdrətindən bizim əlimizə çatıb ondan istifadə eləməklərimizi gözümüzün qabağında gedən bu yaradılış proseslərin Allah bizə başa salır ki, bax, oyan sənin bədənin də torpağa çevrilib, torpaqdan təzədən insan şəklində düşməsində mənim heç bir zəifliyim yoxdur. O, ən asan bir şeydir ki, mən səni torpaqdan təzədən xərq eləyim və əbədi sənə bir ömür verim ki, o ömrü də yaşa. Amma o ömrü mən sənə istəmirəm ki, o günahların sayəsində yaşadığın, gətirdiyin, bu aləmi axirətdə vücuda gələn atəşin içərisində yaşayasan. Mən istəyirəm ki, o ömrü əbədi və gözəl və ən ali bir ilahi paç həyatda, yəni axirət həyatında, cənnət həyatında yaşayasan. Allah təbarik və təaliyyə an verir İzzət-i Cəlalı xatirinə bizi bu gecənin, əhya gecəsinin ən oyaq, ən qəflətdə olmayan, ən bəsirətli mömin bəndələrindən qərar versin. Və səlamu aleykum və rəhmətullah.